Bismillahirrahmanirrahim. Vahabiyetün Ebu Abdullah Hüseyin el İslam'ın azadarisine çok şüpheleri var. Hamısının da aydın aydın cevapları var. Ve özleri de geçer bileyler. Ama tüm tebliğ edeyler biz bunların cevabını diyor. Biri buyurdu ki Hüseyin'i e azal saklamak olmaz. Fesal dedik peygamber rivayeti i sünnetinden peygamberi e ne kadar Hüseyin'i e ne kadar azal saklayıp peygamberin sünnetinden çıkmak olmaz. Tehdi eleme olmaz. Biri budur ki deyirlər siz nə ağlayırsınız Hüseynə? Hüseyn hansı gözəlişi görək ki ağlay siz ağlayırsınız Hüseynə? Hüseyn böyük xəta edibdi. Çünki Hüseynin haqqı yox idi rəsmi xəlifənin əleyhinə qiyam eləyə. Şüncü itoat xəlifədən vacibdi. Və bunu peyğəmbərin cəddi deyib. O da olar deyirlər ki, qutlu Allah Hüseyn bir səif şey ittə. Hüseyn öz cəddünün şamşiri ilə öldü. Hüseyn cəddünün inin tanım idi. Sən fəqih deyil idi, bir dənə casaratlı cəvan idi, eyni oğlanın sözüdür. Astagfurullah. Niyə bu fitir tapılıbdi? Ağac sən Yezidi məşru bilsən, da yəni mədanə məşrudin. Yezid tənsif təzahülə mətarixə baxırsan, bəhəbəturiçəndə dey sünnət Quran, bundan səbirsiz satı qəbul eləməyə. Onları yəni sən tarixi qəbul eləməyəsən. Tarixi kimi təvatürdi onda səh özünü necə yazırsan tarixçi özünü yazıbsan onlar belə qəbul eləmirisə mən sual edeyim nədir ola siz yazıçını deyirsiz məşrudur pəslə طول tarixdə nə qədə acan buru baş nə qədə zalim nə qədə qan tökən nə qədə asi nə qədə xobsər nə qədə palid kəsif şahlar gədə baş üstünə pəsl hamsını islan məşru biləy onda da islama abır qaldı Bu ayələr içib belə zülm ayəsidir. Allah Quranda deyir və men ləmmə yəkün bə məənzələllah fa uləki humul fasibun. Və men ləmmə yəkün bə məənzələllah fa uləki humul kəfirun. Fa uləki humul zülmə. Bunlar siz nəyisiniz? Allah Quranda deyir mənim dinim iki tərəfdir. Ənə ibudullah və təsəndə bir təğut. Biri ubudiyyət, biri də təğuta kəfir ol. Fa men yekvur bi təğuti və yəmə billah. Din iki tərəfdir. Yekvur bi təğut. Təğut yəni hər hakim üçün onun hökuməti Allah imzalamır siz nəcür qələf desənsən, yezdünur şəmət məşrudi, bir dənə söz deyəm burada, folq u adam mümməd. İslam əvvəldən şiirə büründü. Nəmnə qədər riwayat yazıldı peyğəmbərin dini ilə? Çi peyğəmbər deyibdi, mali haçin, zalım da olsa sözünə bax. Fasiq də olsa sözünə bax. Zülm idisə sözünə bax. Vəlaw zərəbəçi, paşrul qapazı vursada sözünə bax. Səhih Müslim, Səhih Buxarı doludur bu sözlərlə. Bunlar yazdan doldurdular. Aybala bu rivayətə, cür rivayət deyirlər buna görə ki, nazm dey məsul bilirsiniz. Nazm deyisə bir-birinə fasad çıxar ki, bunun fasadına batardı. Bunı yazdılar İslamın adına. Acıbdir, səhih müsəlma haşiyə vuran deymən avara qalmışam. Cəlif yer bir yerədir ki, "Avara qalmışam" deyib bu rivayətlər düzdür, ya şeyhinin qiyamı düzdür. Bu rivayətlər düzdür ya Abdullah ibn Zübeyr şeyxnəleyhina qiyamələdə düzdür. Çox-çox aydın paatr sözü üçün Quranun ayələri bunu heçəsən təyid eləmir. Amma vahabilər deyirlər, biz ki Vəlizə inqilab vahabiləri nəzərində haramdır. Mü Müslümnin mübarətini halında ki yoxmu deyirlər, haramdır. Alanın Arabistan da tərciz ittihaya verirlər, inqilab pərəli alısı ut çıxdı deyincə qanaçib çıx, haramdır. Buların qabağında imamiyyədir. İmamiyyət edirlər ki <coughs> məşruiyyət ədalətlən olar. Məşruiyyət dinün meyararları ilə olar. Bir dənə şah içə jələr Quranun xilafına əməl eləyə, din razı. Gör o jələr hökumət elə müsəllət ola insanlara. Çün insanlar Allahındı, Allahın elçisidir. Hərçəs özün elçində təsərrüf elər. Hökumət təsərrüfti. Sən Allahın elçində təsərrüf eləyəmsən. Allah cəhəti mənim elçimdə kim təsərrüf eləsə. Allah heç vaxt deməy zalimcəsin üstə Allah bir vəla yana ol əhd-zəlimi. Min 400 il Şiə bu sözü dedi. Min 400-də onlar da sözü dedilər. Ta bizim zamanımız yetişdik, bizim zamanımız yetişəndən sonra 1400 ildən sonra bir də ayrıldılar. Əhlüsünnətdən dedilər, oç idi de Şiədi. Hüsnü Mubarəçi ün oç düz Şiədi. Hüsnü Mubarəçi ün qəziəsində 50 dənə alim Əhlüsünnət fatva verdi də dedilər, inqilab bunun əleyhinə vacibdir. Tamam o riwayatları qoyutur kəğa. Nə hadarı bu oya? Nəhadə rivayətli hakimdən itoat elə. Valuzoğlu Məlavəlof Nəhadə rivayətə gəydilər güragə dedilər Hacım düz deyil. Əgər Hacım zalım olsa, cərəh inqilab edirsən. Və Hüseyn bunu qanu ilə sabit elədi. Hər nə danışdım bir tərəfə, bu bir tərəfə, sənin ziyarətinə başınız oysan və auzu hüppe kel kitab. Allah sənin qanu ilə, sənin canu ilə Qurani təfsir elətdi. Hüseyn qanu ilə sabit elədi bu rivayətlər hamısı qondarmadı və bizim haqqımız yoxdur. Hakimin zorun qabağında başımız əyər. Və başımızı vurmağa biz gətirəcək başımızı qabağa gətirəcək, çünki öz qatilimizə kömək eləyək ki, bizim başımızı vuraq. Bu hakimdən, zor hakimindən, zülm hakimindən tatələməyin mənası budur. Hüseyn bu əzəmətli binanı qoyub və Hüseyn istəyib, cam, deyir, camini istəsən, istəyəlsən, qudretdən başla. Qudret istə hə olmazsa, həssə silah olmaz. Dünyanı və nə etəcəksə. Dünyanın yeddigi budur. İnşallah biz Muhərrəmdə bu mətalibləri yaxşı öyrəşəcəyik. Assalamualeykum və rahmetullah. <Sessizlik>